Yaxınlaşın, əyləşin. Sən yaşı kiçiksən, sən orada otur. Prezident İlham Əliyev İsmayıllı və Neftçala rayonlarına təyin etdiyi yeni icra başçılarını qəbul edib. Prezident etimad göstərdiyi gənc icra başçılarına tövsiyə və tapşırıqlarını verib. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə Azərbaycanda ən ciddi formada aparılır və bunun təzahürləri göz qabağındadır. Bunu ölkə başçısı Əliyev Nahid Bağırovu, İsmayıllı rayon icra hakimiyyətinin başçısı, Mirəsən Seyidov Neftçala rayon icra hakimiyyətinin başçısı vəzifələrinə təyin olunmaları ilə əlaqədar qəbul edərkən deyib. Dövlət başçısı əlavə edib ki, bu siyasət şuurlu siyasətdir və bundan sonra da davam etdiriləcək. Prezident İlham Əliyev 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə Azərbaycan qadınlarına təbrik məktubu ünvanlayıb. Bu münasibətlə də ölkə prezidenti Azərbaycan Respublikasının ictimai həyatında səmərəli fəaliyyətlərinə görə bir neçə xanımı təltif etməklə bağlı Azərbaycan qadınlarının tərəqqi medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Bugün Gürcistanın Müdafiə Naziri İraqli Qarabaşvilini qəbul edib. Görüşdə Azərbaycan ilə Gürcistan arasında ikitərəfli münasibətlərin müxtəlif sahələrdə, o cümlədən hərbi sahədə inkişafından məmnunluq ifadə olunub. Həmçinin Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Gürcistanın Müdafiə Nazirinin rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüş keçirib. Hacı Qabul rayon icra hakimiyyəti başçısının əmrinə əsasən Hacı Qabul rayon icra hakimiyyəti başçısının birinci müavini Səmədov Əslan Əflan oğlu və müavini ictimai, siyasi və humanitar məsələlər şöbəsinin müdiri Yunuslu Zeynəb Nüsrət qızı, həmçinin ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri İbad Paşayev tutduqları vəzifədən azad ediliblər. Ölkədə keçirilən seçkilərin nəticələrinin Konstitusiya Məhkəməsi tərəfindən baxılıb qərar qəbul edilməsi anı nəhayət ki, yekun qərarla sona çatdı. Keçirilən iclasda 2020-ci il fevralın 9-da Azərbaycan Respublikası Milli Məclisinə keçirilmiş növbədən kənar seçkilərin nəticələrinə dair Mərkəzi Seçki Komissiyasının daxil olmuş materiallar üzrə xüsusi Konstitusiya icraatı qaydasında Konstitusiya işinə baxılıb. Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev iclası açaraq 2020-ci il fevralın 9-da Azərbaycan Respublikası Milli Məclisinə keçirilmiş növbədən kənar seçkilərin nəticələrinə dair Mərkəzi Seçki Komissiyasının 2020-ci il 25 fevral tarixli protokolunun Azərbaycan Respublikası Konstitusiyasının 86-cı Konstitusiya Məhkəməsi haqqında qanunun 54-cü maddələrinə müvafiq olaraq seçki məcəlləsinin tələblərinə uyğunluğu və seçkilərin yekunlarının təsdiq olunmasına dair xüsusi Konstitusiya icraatı qaydasında Mərkəzi Seçki Komissiyasından daxil olmuş materiallar üzrə işə baxan plenumun tərkibini elan edib. Çıxışlardan sonra Konstitusiya Məhkəməsi plenumun üzvləri gündəlikdəki məsələ ilə əlaqədar qərar qəbul etmək üçün müşavirə otağına keçiblər. İclasın sonunda Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev Milli Məclisdə seçkilərinin nəticələrinə dair yekun qərarı elan edib. Qərara əsasən 2020-ci il fevralın 9-da keçirilmiş Azərbaycan Respublikası Milli Məclisi deputatlarının seçkilərinin nəticələrinə dair Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyasının 2020-ci il 25 fevral tarixli protokolu və ona əlavə edilmiş sənədlər Azərbaycan Respublikası Seçki Məcəlləsinin tələblərinə uyğun hesab edilib və seçki dairələri üzrə seçkilərin nəticələri təsdiqlənib. Azərbaycan-Ermənistan dövlət sərhədinin Qazax rayonu istiqamətində müdafiə və mühafizəsini həyata keçirən mövqelərimizə qarşı düşmən tərəfinin təxribatları davam edir. Ərazilərində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədindəki təmas xəttində düşmən tərəfindən atəşkəs rejimi kobud surətdə pozulub. Düşmən snayperi tərəfindən açılan atəş nəticəsində Qazax rayonunun Quşçu Ayrım kəndi yaxınlığında sərhəd döyüş məntəqəsində xidmətdə olan sərhədçi əsgər Paşazadə Orxan Nazimoğlu yaralanıb. Əsgərimiz dərhal Qazax rayonunun diaqnostika mərkəzinə təxliyə edilsə də həyatını xilas etmək mümkün olmayıb. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Sən yaşı kiçiksən, sən orada otur.
Prezident İlham Əliyev çoxsaylı görüşlərində və çıxışlarında hər zaman mənəvi dəyərləri önə çəkib, etimad göstərdiyi kadrlarında həmin keyfiyyətlərə sahib olmasını tələb kimi qarşıya qoyub. Ölkə başçısının yeni təyin olunan icra başçılarını qəbul edən zaman yaşa böyüyə hörmət məsələsini xüsusi vurğulaması faktı bir daha göstərdi ki, xalqımıza xas mənəvi keyfiyyətlərin qorunması hər kəs üçün vacib missiya olmalıdır. Prezident İlham Əliyevin bu dəyəri gündəmə gətirməsi və daim diqqətdə saxlaması özündə bir çox amilləri ehtiva edir. Ənənəvi dəyərlərə sadiqlik, böyüyə hörmət və sadəlik. Biz ənənəvi dəyərlər üzərində dövlət qururuq. Böyük kiçik var. Bunu biz qorumalıyıq. Gənclər də bax, məni eşitsinlər. Daima böyük kiçik məsələsinə fikir versinlər. İndi bəzi ölkələrdə buna fikir verilmir. Qadınlarla kişilər arasında artıq fərq qoyulmur. Amma biz ənənəvi cəmiyyətdə yaşayırıq və yaşamalıyıq. Ənənəvi düşüncədən kənarda yaşaya bilmərik və gənc nəsil də bunu bilsin. Yaşlılara hörmət olunmalıdır. Yaşına görə ağ saqqal, ağ bilçək. İndi bəziləri istəyirlər ki, bizim lüğətimizdən bu sözlər çıxsın. Necə ki, bəzi ölkələrdə. Ölkə başçısı bütün tədbirlərdə keçirdiyi görüşlərdə böyüklərə, ağbirçəklərə bəslədiyi hörmətlə daim nümunə göstərib. Prezidentin istər şəhid ailələri ilə görüşündə, istərsə də bölgələrə səfəri zamanı yaşlı insanlarla səmimi söhbətləri, onları qayğılandıran məsələlərlə bağlı həssas yanaşması deyilənlərin təsdiqidir. Təqdim etdiyimiz bu faktlar milli mənəvi dəyərlərimizin gələcək nəsillərə əmanət edilməsi ilə yanaşı, azərbaycançılıq məfkurəsi, onun təbliği üçün həyata keçirilən strategiyanın tərkib hissəsidir.